Azərbaycan şəxsiyyətinə salam. Qarabağ bizimdir. Biz müharibədə qalib gəldik və işğaldan ərazilər azad olundu. İndi orada təbii ki bizim silahlı qüvvələrimiz, sərhəd qoşunları yerləşib, xüsusi xidmət orqanları, hüquq mühafizə xidməti, hüquq mühafizə orqanları orada öz işlərini görür və eyni zamanda həmin ərazilərdə ən vacib olan məqamlardan biri mina təmizləmə əməliyyatları davam etdirilir. Bunun ardınca isə böyük qayıdış planı gəlir. Biz mütləq həmin ərazilərdə yaşamalıyıq və mütləq həmin ərazilərdə istər əkin, biçin, maldarlıq fərq eləməz, ağıllı kənd, şəhər, bütün bu işlərin hamısı həyata keçirilməlidir və növbəti mərhələ artıq bizdən, adi vətəndaşlardan asılıdır. Elə bu istiqamətdə də işlər aparılır və hal-hazırda Azərbaycanda bir sorğu keçirilir. Bu sorğunun əsas mahiyyətləri barəsində təbii ki, Real intervyunun qonağı danışacaq. Allahyar Muradov, Azərbaycan Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun Elmi İşlər üzrə direktor müavini bugün bizimlədir və Allahyar müəllimlə bu istiqamətdə danışa bilərik. Allahyar müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Salam, çox sağ olun, təşəkkür edirəm. Allahyar müəllim, torpaqlar işğaldan azad olub. Dediyimiz kimi, minalardan inşallah təmizlənir və ondan sonra əsas iş düşür bizim üstümüzə, adi vətəndaşların üstünə. Və mən bilirəm ki, bu istiqamətdə müxtəlif sorğular keçirir və siz də bu sorğuları keçirən strukturlardan birisiniz. Bu istiqamətdə istəyirəm birinci danışaq ki, bəlli məsələdir, hər bir sorğunun özünün kəşfiyyat xarakterli istiqamətdə var, amma hər bir halda sorğu nədir, məqsədi nədir, kimlər iştirak edə bilər? Çox sağ olun. Birincisi, mən də qeyd edirəm ki, 44 günü müharibə ərzində Azərbaycan ölkə prezidentinin, Ali Baş Komandanın qətiyyəti və ordumuzun rəşadəti nəticəsində 30 ilə yaxın müddət ərzində işğal olunmuş əsarət altından torpaqlarımız azad olundu və bugün bizim üzərimizə düşən əsas vəzifə odur ki, o torpaqlara qayıdaq. Bəsində şərəf məsələsidir ki, o torpaqlara qayıtsın, o torpaqlara həyat qayıtsın. Və bunun üçün də təbii ki, bu hal-hazırda bir çox böyük işlər görülür. Müxtəlif proqramlar hazırlanır, elmi tədqiqat işləri yerinə getirilir. Torpaqlı işğaldan azad olunduqdan dərhal sonra bilirsiniz ki, ölkə prezidentinin sərəncamı ilə Azərbaycan Respublikasının ərazilərində məsələlərin mərkəzləşmiş qaydada həlli ilə bağlı bir əlaqələndirmə qərargahı yaradılıb. O qərargahın tərkibində bir idarələrsə mərkəz, koordinasiya ilə bir mərkəz var. O mərkəzin də içərisində müxtəlif qruplar var, 17 işçi qrupu var. O 17 işçi qrupunda biri akademik və təhsil məsələləri üzrə işçi qrupdur və bu işçi qrup da özü də bir sıra istiqamətlərdə işləri yerinə yetirir. Onlardan biri də bizim yerinə yetirdiyimiz bu elmi tədqiqat işidir. Bizim elmi tədqiqat işinin repatriasiya potensialının, yəni qayıdış potensialının müəyyənləşdirilməsi, proqnozlaşdırılması və bərpa işlərinin daha effektiv təşkilə bağlı işlərin görülməsidir. Biz buna bağlı başlanğıc olaraq sorğudan başlamışıq ki, birinci kütləvi onlayn sorğu keçirilsin və bu onlayn sorğunun əsas məqsədi insanların nəbzini yoxlamaq, yəni məcbur köçkünlərin nəbzini yoxlamaq. Bir müayinə etmək ki, nə qədər insan qayıtmaq istəyir. Bilirsiniz ki, 617 min məcburi köçkün var, təqribən 159 min ailədir. Və bu ailələrin təbii ki, hamısı qayıtmayacaq. Çünki burada şəhərdə işləyənləri var, yaxşı işlə işləyənləri var, bizneslə məşğul olanları var, təbii ki. Həyat sistemi dəyişib, həyat tərzi dəyişib. Amma bu günləri o sorğun əsas məqsədi ki, biz o qayıdacaq insanları müəyyənləşdirək. Nə qədər insan qayıtmaq istəyir, nə qədər insan qayıtmaq istəmir, qayıtmaq istəməməsinin səbəbi müəyyənləşdirək və bunun əsasında da biz öz dövlətə, hökumətə öz təklif tövsiyələrimizi verək görək hansı istiqamət işlər görülməlidir. Bilirsiniz ki, orada böyük əzimli investisiya qoyulmalıdır və bu investisiyalar məqsədli qoyulmalıdır. Nə qədər insan gedəcək və ona uyğun olaraq da nə qədər investisiya qoyulmalıdır, hansı işlər görülməlidir, hansı şəhər yaradılmalıdır, hansı kəndlər bərpa olunmalıdır, hansı şəhərlər bərpa olunmalıdır, hansı nisə qəsəbə yaradılmalıdır və bunun kimi məsələlər üçün də bu sorğu olduqca vacibdir. Və sorğunun indi əsas istiqamətinə keçirik. Sorğu.ada.edu.az saytında keçirilir mən səhv eləmirəmsə. Və həmin sayta daxil olmaqla istər keçmiş köçkünlərimiz, istərsə də adi köçkün olmayan vətəndaşlar belə iştirak edə bilərlər, yoxsa necədir orada? Bəli, burada o məhdudiyyət qoymamışıq. Yəni, bütün Azərbaycan ərazisində yaşayan, əslində bu məcbur köçkünlər əslindir. Amma orada məcbur köçkün olmayanlar da iştirak edə bilir. Yəni, qoşulub, səs verə bilir, o sorğunun suallar, cavablarını doldurub və nəticəni göstərə bilirlər. Sadəcə olaraq burada bir sonraki mərhələdə bunlar təmizlənəcək.
Bizim için vacib olan hal-hazırki mərhələdə məcburi köçkünlər arasında getmək, oraya torpağa qayıtmaq istəyənlərdir. Onların müəyyənləşdirilməsidir. Birisi bir soru, sorğu eyni zamanda da bu ölkə xarici qapalıdır. O da təhlükəsizliyin təmin olunması məqsədi daşıyır. Və bizim hal-hazırda o saytın da ümumi təsvirlərini biz sizə göstəririk. Lap əvvəlindən biz sizə göstərə bilərik həmin o saytı. Mən buradakı bu Qarabağa qayıdışın effektiv təşkili üçün məcburi köçkünlər arasında sorğu. Bəli. Aha. Və mən bir məqamı da çox istəyirəm dəqiqləşdirim burada. Bəlli məsələdir ki, internet, sayt burada hər birimiz girib orada istədiyimiz qədər iştirak edə bilərik. Amma bir məqam var, düşmən. İstisna olunmur ki, düşmən bu sayta girib, müxtəlif ad familiyalardan istifadə eləyib, mən ora qayıtmaq istəmirəmlərin sayını artırmaqla, sonra onu əlində silah kimi istifadə edəsin ki, bax, baxın, Azərbaycanlılar işğaldan azad olmuş ərazilərə qayıtmaq istəmir və s. və ilaxı. Yox, onu qarşılanmaq üçün biz bu göstərmədə şəxsiyyətin pin kodunu istəyirik. Aha. Şəxsiyyətin pin koduna uyğun olaraq da insanlar əgər ola yanlış pin kodla daxil olsa, təbii ki, qəbul oluna bilər, amma biz onu sonra təmizləyəcəyik. Hətta məsələn, məcbur köçkün olmayan insanlar da əgər ola girib, sorğuda iştirak edə bilər. Amma sonraki mərhələdə biz onlar hamısı təmizlənəcək. Hı-hı. Yalnız məcbur köçkünlər saxlanılacaq. Orada, yenə deyirəm, siz dediniz kimi, ermənilər girib orada səs verə, sorğunu doldurub əks istiqamətdə cavablandıra bilərlər. Hı-hı. Amma onlar hamısı təmizlənəcək. Çünki burada biz istədiyimiz pin kodlu ad familiyadır. Pin kodu uyğun olaraq da onların təmizlənəcək. Deməli, bütün məlumatları veririk burada. Şəxsiyyət vəsiqəsinin pin kodu və fin kod yalnız və yalnız müəyyən təmizləmə işləri aparmaq üçündür. Bu demək deyil ki, əgər mən orada sorğuda iştirak elədimsə, mütləq, aha, mən oraya getməliyəm və yaxud mənimlə bağlı hansısa bir olur da insanlar da fikirləşirlər ki, tədbir görülə bilər. Bəli, bəli, burada əsas məqsəd o fin kodun qoyulması məhz o təhlükəsizliyin təmin olunması. Eyni zamanda məcbur köçkün olmayanlar, insanların da əgər sorğuda iştirak edirsə, onların təmizlənməsi. Biz, çünki bizə lazım olan, qeyd etdiyim kimi, məhz məcburi köçkünlər arasında keçirilən sorğudur bu və biz məcburi köçkünlərin içərisindən nə qədər qayıtmaq istəyir. Bir də bizdə bir qədər sorğudan çəkinmək var bizdə. Və düşünürəm ki, burada hər kəs iştirak edə bilər və iştirak eləməlidir. Hətta getməməyə qərar verənə də iştirak eləməlidir, tərəddüd edənə də iştirak etməlidir. Bu çox vacibdir, bu bizim Qarabağ üçün vacibdir. Bəli. Mən ümumilikdə indi istəyirəm bir neçə məqamları ilə saytın üstünə toxunaq. Çünki hal-hazırda baxanlar da konkret bilsinlər harada nə variant, hansı o yerlərdən hansı işarələri qoymaq lazım. Hələ birinci səhifədən başlaya bilərik. Məhz birinci səhifəyə baxanda orada bəlli olacaq ki, bəli, ilkin olaraq, ilkin səhifədə ad, familiya, yaşadığı yer, fin kod, özü barədə məlumatlar verməlidir. İlkin məlumatlar olar. Əvvəlcə özünüz haqqında. Və sonra kişi, qadın, evli, subay, şəxsiyyəti, yəni fin kodu, təhsil və burada saxlayaq indi hələlik müvəqqəti məskunlaşdığı yer, yaşadığı ev, işi, peşəsi. Bütün bunların hamısını orada seçir. Bəli. Sonra keçir növbəti istiqamətdə, indi isə sorğu sualları. Məsələn, sorğu suallarına baxanda Qarabağın azad olunması sizə ən çox nəyə görə sevindirir? Variantlar təklif olunur. Tanıdığınız məcburi köçkünlərin neçə faizi öz doğma yurduna qayıtmaq istəyir? Yenə də həmin variantı hər bir səs verən özü seçməlidir. Mən belə başa düşürəm. Hər kəs burdan özü üçün, yəni özüm deyək ki, məsələn, ikinci sualda tanıdığınız məcbur köçkünləri neçə faizi öz doğma yurduna qayıtmaq istəyir. Burada məsələn, ola bilsin ki, insanın tanıdığı bir 30 nəfər, 40 nəfər insan tanıyır. Onu düşünür ki, 50% qayıdacaq. Onların bugün hər kəsin söhbət öz ailəsində, qohum, qardaşla bu barədə söhbət edirlər, danışırlar. Təqribən nə qədər insan qayıdacaq. Onlar bilirlər onun ki, nə qədər insan qayıdacaq, nə qədər qayıtmayacaq. Və biz onu öyrənmək istəyirik ki, tutaq ki, bir şəxsin ətrafında təqribən nə qədər insan neçə faizə qayıda bilər. Məsələn, 10 nəfər varsa 9-u qayıtmaq istəyirsə, artıq 90-81%-dən yuxarıda işarə edir. Əgər tutaq ki, bunun ətrafında təqribən 10 nəfər varsa, indi biz orta götürürük ki, hər insan ətrafında təqribən 20 nəfər yaxından tanıdığı, münasibətdə olduğu insan var ki, bunlarla münasibətdə olanların söhbətləri aparıb və o bilir ki, onları, o 20 nəfər nə qədər qayıdacaq. Və bu nəsələn təqribi bir faiz göstərir ki, 60% qayıdacaq, yaxud da o 20 nəfərin 10 nəfər qayıdacaq, 50% qayıdacaq, 15 nəfər qayıdacaq. Biz onların təqribi bu potensialı proqnozlaşdırmaq istəyirik ki, görək nə qədər insan qayıtmaq istəyir. O 1 nəfər və onun ətrafında, ondan başqa neçə nəfər qayıtmaq istəyir.
Qarabağa köçmək istəyinizin səbəbi nədir? Vətənimdir, köçməliyəm. Bizim kəndimiz dünyanın ən gözəl şəfalı yeridir. Qarabağın havası, suyu. Çox sadə baxıram ki, belə cavablar qoymuş ki, hər bir iştirak edən şəxs orada çətinlik çəkmədən cavab verə bilsin. Yox, biz burada əlbəttə ki, bu sorğunun kütləviliyini nəzərə alaraq. Yəni burada 17-dən 77-də hər kəs iştirak edə bilər. Hər kəs, və onun üçün də hər kəsin başa düşə biləcəyi, anlaya biləcəyi, cavablandıra biləcəyi suallardır. Yəni, oturub fikirləşməsin, mən bu sual nə deməkdir? Bunu, yəni, elmi suallar deyil, çox sadədir də qorumlu suallardır ki, hər kəs bunu cavablandıra bilsin. Yəni, başqalarından soruşmadan belə cavablandıra bilsin. Və burada da mən baxıram, psixoloji bir məqamda var. 6-cı suala baxıram hal-hazırda. Həyat məmnunluğunuzu azaldan əsas məsələlər nədir? Qarabağa qayıtmağımızın yubanması, dolanışığın çətinliyi, Xankəndi hələ də bizim nəzərdə olmaması, yaxşı iş tapa bilməməyim, uşaqların pis oxuma. Yəni, hətta belə məqamlara da fikir. Bəli, hal-hazırda yaşadığı yerdə onun məmnunluğuna nələr təsir göstərir, hansı amillər təsir göstərir. Biz onu da istəyirik mənəlikdə görür ki, insan burada yaşayışında məmnundur, yoxsa məmnun deyil. Artıq, məsələn, bu sualdan orada məlum olur ki, insan nə dərəcədə məmnundur indiki yaşayış yerindən, yaxud onun narahat edilən hansı məsələlər var. Məsələn, Xankəndinin hələ də bizim nəzarətimizdə olmaması hər kəsini narahat edir. O cümlədən məcbur köçünə də narahat edir, bizim Azərbaycanı narahat edir. Dolanışığın çətinliyi, bu da bir hal-hazırda olduğu yerdə dolanışığın çətinliyi var. Ola bilsin qayıdandan sonra öz doğma yurdunda onun üçün yaradılan şərait budakına daha yaxşı olacaq. Bu kimi məsələlər, burada psixoloji faktorlar da var ki, psixoloji təsirlər var. Mən də bunun ümumiyyətlə fəlsəfəsi, necə ki, həkim bir müayinə aparar. Bunun da fəlsəfəsi ondan ibarətdir ki, biz bir müayinə aparaq, yoxlayaq, diagnostik ilə görək vəziyyət necədir, insanlar nə istəyir, hara getmək istəyir, necə getmək istəyir, şəhərəmi getmək istəyir, kəndəmi getmək istəyir. Bu yeri gəlmişəm, şəhər və kənd məsələləri. Bəlli məsələdir ki, ölkə prezidenti də deyib ki, konkret olaraq işğaldan azad olunmuş ərazilərdə ağıllı kənd, ağıllı şəhər sistemi üzrə, smart sistemi üzrə hər şey qaydasına salınmalıdır və həmin o istiqamətlərdə artıq bizim yadımızda qalan 70-80-ci illəri kəndi yox, tamamilə başqa bir kənd, başqa bir, artıq rayon mərkəzi belə başa çıxan olmayacaq, orada istisna olunmur ki, şəhər statusu verilsin. Füzuliyə, Cəbrayla, Qubadlıya, Zəngilana. Məhz həmin dövrlərdə, həmin o ərazilərdən köçüb gələn şəxslərin böyük əksəriyyəti şəhərlərdə, rayon mərkəzlərində yaşayır, kənddən köçüb gəlir. Və təbii ki, 30 il ərzində bu adamın həyat tərzi dəyişir. O artıq kənd təsərrüfatı ilə məşğul olmur, o artıq ofis işində də işləyə bilər, hansısa bir bizneslə də məşğul ola bilər. Və burada məhz 30 il ərzində bu insanın və həmin o nəslin həyat tərzi və psixologiyası da dəyişir. Bundan sonra onu yenidən kəndə qayıtması məsələlərdə mümkünlüyü araşdırılır, yoxsa necə? Təbii ki, burada qeyd edirik, məcbur köçkün düşən zaman 92-93-cülərdə məcbur köçkünlərin 25% kənd, 75% kənd yerlərində yaşayırdı. 25% şəhər, məsələn, rayon mərkəzlərində yaşayırdı. Amma bugün bu cür yəqin tamamilə əksinədir. Artıq, məsələn, hal-hazırda məcbur köçkünlərin 75% şəhərlərdə yaşayır, 25% kəndlərdə yaşayır. Bu, böyük bir dəyişiklikdir. Bu insanlar 30 il ərzində, 30 ilə yaxın bir müddət ərzində onların həyat tərzi dəyişib. Bugün onların 30 yaşına qədər olan insanların çoxsa artıq şəhərdə dünyaya gəlib və yaxud şəhərdə böyüyüb, yetişib. Və bütün bunlar təbii ki, onların qayıtmağı ilə bağlı məsələlər tamamilə başqa cür yanaşılmalıdır. Yaşı 50-nin üstündə olan, yəni məcbur köçkün düşən zaman yaşı 50-nin üstündə olan insanlar vardır ki, onlar artıq o torpaqda doğulub, böyüyüb, orada onların arzuları var, istəkləri var, yaddaşlarında hansı xatirələr var. Onların qayıtmağa qərar verməsi ilə bu gənclərin qayıtmağa qərar verməsi arasında da fərq var. Yəni onlar daha rahat qərar verə bilər, nəinki gənclər. Çünki şəhərdən kəndə qayıdış yaşlı nəsil üçün ola bilsin çox rahatdır. Amma gənc nəsil üçün bu biraz çətindir. Onun üçün də qayıdacaq, bərpa olunacaq şəhərlərin müasir şəhərlər olması, smart şəhərlər olması ola bilsin gənclərin özünə də bir sistemi olacaq ora qayıtmaq üçün. Yəni şəhər, əgər şəhər böyük bir şəhərlə yaradılarsa, fərqi yoxdur, Sumqayıta yaşayır, yaxud da ki, Füzuli böyük bir şəhər, Füzulda böyük bir şəhər yaradılır, Ağdam böyük bir şəhər kimi yaradılır, Ağdamda yaşayır. Mən düşünürəm ki, bəlkə də Sumqayıtansa Ağdamı seçə bilər. Əgər orada bir müasir tipli smart şəhər yaradılarsa, bütün o
iş yerləri ilə, bütün müasir infrastrukturu ilə birlikdə yaradılarsa, düşünürəm ki, Sumqayıtdan sonra adam seçə bilər, adamlı adam seçə bilər. Deməli, bu tip sorğu eyni zamanda mən belə başa düşürəm ki, bizə həm də Qarabağın işğaldan azad olunmuş ərazilərin hansı tipdə hazırlanması, hansı tipdə tikilməsi, nəyə üstünlük verilməsinə də şərait yaradır. Yəni bilinir ki, investisiyalar əsas hansı istiqamətə qoyulmalıdır. Bu tip sorğular ona kömək edə bilər. Bu sorğular əslində o məqsəd daşıyır ki, bax ki, məsələn, biz burada insanların iş yerləri ilə bağlı, hal-hazır ki, bax ki, işlədiyi işlər ixtisası, peşəsi ilə bağlı sorğuda biz cavablar almaq istəyirik. Ki, bax ki, bir adam mühəndisdir. Yəni burada mühəndis işləyir hansısa bir sənaye müəssisəsində və qayıtmaq istəyir. O qayıdıb orada nə işlə məşğul olacaq? Və bu kimi biz artıq o qayıdacaq insanların ixtisasına, peşəsinə, yaşına və yaşına görə məktəb, əgər məktəblidirsə, məktəbə qədər yaşlıdırsa və bütün bunlara görə də orada yaradılacaq infrastruktura təbii ki, önəm veriləcək. Bu sayt artıq fəaliyyət göstərir və səs verənlər varmı? Bəli, bəli, səs verənlər var. Yəni, bayaq da qeyd edirdim kimi, bizdə biraz o sorğudan qorxmaq, yayınmaq şey var. Mən düşünürəm ki, burada çəkinməyə heç bir ehtiyac yoxdur. Hər kəs iştirak eləməlidir. Hətta ola bilsin, mən düşünürəm ki, bu dəqiqə səs verən, sorğuda iştirak edən əksəriyyəti qayıtmaq istəyənlərdir. Qayıtmağa qərar verənlərdir. Qayıtmağa qərar verməyənlər bir çox hallarda yəni ki, sorğuda iştirak eləmir. Mən elə düşünürəm. Yaxud tərəddüd edənlər iştirak eləmir. Yaxud da ki, biraz ehtiyat edənlər iştirak eləmirlər. Amma burada düşünürəm ki, hər kəs iştirak eləməlidir. Qayıtmaq istəyəndə, qayıtmaq istəməyəndə, tərəddüd edəndə, bütün hər kəs sorğuda iştirak eləməlidir ki, biz o daha düzgün, daha doğru müayinə edə bilək. Biz bir xəstəliyin müayinəsi nə qədər düzgün olarsa, onun müalicəsi daha doğru olar, daha dəqiq olar, daha effekt olar. Əgər diaqnoz yanlışdırsa, təbii ki, o müalicədə effekt olmayacaq. Yəni, biz də burada təqribən yanaşmamız ondan ibarətdir ki, biz burada doğru diaqnoz edək, düzgün diaqnoz edək və diaqnozun nəticəsində də o Qarabağın bərpasını doğru istiqamətə, düzgün istiqamətə formalaşdıra bilək, yarada bilək. İlkin məlumatlar var, heç olmasa əlinizdə rəqəmlərdən bağlı. Düzdür, mən konkret hansısa bir rəqəmləri soruşa bilmərəm hal-hazırda, amma İlkin rəqəmlər müəyyən qədər var. Məsələn, siz deyək ki, sorğuya giriş 15 mindən yuxarıdır indiyə qədər. Sorğuya giriş. Amma səs verənlərin sayı, yəni sorğuda iştirak edənlərin sayı biraz azdır. O da qeyd elədiyim kimi, düşünürəm ki, o tərəddüdlər, biraz qorxmaq, finkon istədiyinə görə bəlkə də insanlar ola bilsin ki, ehtiyat edirlər ki, mən birdən səs verirəm, yaxud telefon nömrəmi yazaram, afamlıya yazaram, hansısa bir problem çıxa bilər gələcəkdə. Yəni burada yazaram, gedirəm, sonra getmərəm, bir problem çıxar. Və bu kimi, mən düşünürəm ki, bir psixoloji şeylər var o insanlarda. Maniyələr var. Onların, insana çox rahat olmalıdır və hər kəs sorğuda iştirak eləməlidir. Bütün məcbur köçündə sorğuda iştirak eləməlidir. Hal-hazırda Azərbaycan ərazisində yaşayan. Bu bizim qeyd elədim ki, bu çox vacib məsələdir. Yəni biz hamımız o torpaqları işğaldan azad olun. Bu torpaqlarda şəhidlərimizin qanı var. Azərbaycanın bütün ərazilərindən, bütün kəndlərindən orada insanlar şəhid olub, gənclərimiz şəhid olub. Orada olan qanı var. Və biz onu da bilməliyik. Və onun üçün də Qarabağın bərpası olduqca vacibdir. Ermənilər 30 il ərzində orada məsunlaşa bilmədilər. Çünki onların deyildi. Amma biz bu günləri qısa vaxtda oranı bərpa eləməliyik və ora qayıtmalıyıq ki, bəs dünyaya sübut eləyək ki, bu torpaqlar bizimdir. Bu torpaqları biz bərpa eləyirik, biz burada yaşayırıq, biz burada daim olacaq. Avtomatik hətta indi yenə saytə baxıb, mən niyə görə hər dəfə bu sayta təsvirlərdə müraciət eləyirəm? Çünki mənim özümə düzdür, mən Qarabağlı olmasam da, amma çox istəyərdim ki, mən bu saytda özüm o sorğuda iştirak edeyim və mənim də səsim orada müəyyən məqamlar qeyd alınsın. Biraz da yuxarı qaldıraq və orada bir sıra məqamlar var ki, onlara da yenə toxunmaq istəyərdim. Söhbət konkret olaraq 7-ci, 8-ci, 9-cu suallardan gedir ki, o suallar da mənə çox maldır. İlkin olaraq, deməli, ad, familiya, atasının adı və ondan sonra özü barədə müəyyən məlumatlar verilməlidir və bu məlumatlar da veriləndən sonra məhz sizə maraqlı ola biləcək və olan daha doğrusu, Qarabağla bağlı maraqlı olan bir sıra məqamlar var ki, onlara mütləq cavab vermək lazımdır. Və məhz bunun müqabilində fakt siz hər bir halda bu sorğuya kömək eləmiş olursunuz. Səbəb çox sadədir. Məhz bu sorğuda iştirak eləməklə biz ümumiyyətlə Qarabağa böyük qayıdışın köməyi
etmiş oluruq. Hətta bir belə işarəni qoymaqla mən belə başa düşürəm ki, orada kömək etmiş oluruq. Yəni hər kəsin vətəndaşlıq borcudur. Yəni daha doğrusu məcburi köçkünlərin, yəni biz bu hal-hazırda bu sorğu məcburi köçkünlərlə bağlı. Ola bilsin gələcəkdə başqa da ki Qarabağdan olmayan insanlar da getmək istəyəcək. Onlar bağlı ola bilsin hansı bir sorğu aparılsın ki, orada daha çox insanın məskunlaşması mümkün olsun. Amma indiki şəraitdə məcburi köçkünlər üçün düşünürəm ki, bu çox vacib məsələdir ki, və bütün bunlar hamısı sorğularda iştirak eləsinlər. Sorğular cavablandırsınlar, öz istəklərini, arzularını bildirsinlər ki, bizim aparacağımız tədqiqat da və dövlətin orada qura yaradacağı infrastruktur, orada yaradacağı şəhərlər, kəndlər və qoyulan investisiyanın daha effektiv olsun. Hətta mən orada bir neçə sual da gördüm. Orada yazılmış ki, köç nə cür təşkil olunsa yaxşıdır. Bəli. Özüm köçəcəyim. Axırlarda da orada. Axırlarda da orada biraz qaldıraq onu. Deməli, 3, 3-cü hissə, 4-cü, 5, 6, sonra yenə diqqətlə baxın, 7. Qarabağda sizinlə birlikdə neçə ailə üzvünüz məskunlaşacaq? Hamısı bəlli məsələdir. Hər halda özümü nəzərdə tuturum. Mən artıq bu suallara cavab verirəm. Öz kəndinizdə yox, qonşuluqda yer təklif olunursa, ora köçərsinizmi? Bəli. Neçə evdə yaşamaq istəyirsiniz? Bir ev kifayətimdir. Tək mən orada yaşayayım. Sonra köç prosesi necə təşkil edilsə yaxşıdır. Mənim üçün özüm köçəcəyim, mənə işlə lazım deyil. İqtisadiyyatın hansı sahəsində işləmək istəyirsiniz? Kənd təsərrüfatında yenə özüm üçün onu seçirəm. Qarabağın bərpasında ixtisasınız üzrə işləmək istəyirsiniz? Yox, mən kənd təsərrüfatına getmək istəyirəm orada. Yəni bunların hər birini işarələmək olur. Qayıtmazdan əvvəl dövlətdən hansı kömək səhv eləmirəmsə? Bəli. Əla, mənə gəlir ki, bu sorğunun müqabilində biz həqiqətən də dövlətə kömək eləmiş olaraq. Mən minnətdaram sizə, Allah yarabbim. Çox sağ olun. Əslində qalsa bu çox vacib bir işdir. Uğurlar sizə. Və bütün insanlar, bütün məcburi köçkünləri sorğuda iştirak eləməyə çağırıram, dəvət edirəm. Və bu çox vacib məsələdir. Çünki Qarabağın bərpasında bu çox əhəmiyyət ola bilər. Təbii, razıyam sizə. Uğurlar, çox sağ olun. Həqiqətən də. Düzdür, Qarabağlı olmasın. Qarabağlı olub Qarabağlı olmasam da, mən özüm də həmin ərazilərə köçmək istəyirəm. Çadırım da var, yataq kisəm də var. Yəni, bunların niyə görə hamısını deyirəm, əgər 92-93-də biz bu problemlə rastlaşıb Qarabağdan çıxmışdıqsa, şəxsən mən özüm yenə də elə həmin o çadırda Qarabağda yaşamağa, yataq kisəsində yatmağa tam hazıram. Əsas odur ki, biz ora qayıdaq və qalib olduğumuz, qalib çıxdığımız müharibədən sonra ən vacibi, İndi ən vacib iş bizim üstümüzdə, mülkülər üstündə düşür ki, biz o ərazilərə mütləq qayıtmalıyıq. Bax, onda konkret olaraq deyə bilərik ki, bəli, Qarabağ bizimdir. Salamat qalın, əsası odur.